İyulun 10'u, akşam saat 8-9'a 1.15'te geçtiyir. Mənim oturduğum bu yer Gəncə İcra Hakimiyyəti Meydanının qabağındakı fontanın ətrafıdır. Bu fontan Gəncə cəmaatının istirahat zamanı ən çox üst tutduğu yerdir. Qadın, qoca, uşaq, gənc, amma burada dincəlir, sərinləyir. İyun 10-unda saat 7-8 arası da həmişəki qaydada bu fontanın ətrafı qələbəlik idi. Üzü bağlı qadınlar da var idi, necə deyirlər, çarşablı qadınlar da var idi və onlar diqqət o qədər də cəlb eləmirdilər. Amma biraz sonra məlum olacaq ki, o adamlar burada sadəcə dincəlmirdilər. Onların niyyətləri var idi, onların özlərinin hədəfləri var idi. Saat 9-a 21 dəqiqə işləyənə qədər hər şey çox sakit idi. Hər şey qaydasında idi. Necə deyirlər, istirahat eləyən Gəncənin insanlarına xarakterik olan xüsusi bir mənzərə. Ola bilər ki, başqa vaxtlarla müqayisədə 1-2 nəfər daha artıq idi, çünki sosial şəbəkələrdə həmin günü əlamətdar edən bir hadisənin anonsunu vermişlər və insanlar ola bilər ki, hansısa bir mitingi, hansısa bir kütləvi toplantını gözləyirdilər. Həmin gün burada Yunis Səfərova dəstək aksiyası keçirmək niyyəti ilə sosial şəbəkələrdə profillər, statuslar paylaşan adamlar məhz saat 8-i seçmişlər. Saat 8-də Gəncə İcra Hakimiyyətinin binasının qarşısında onlar aksiya eləməli idilər və güya bu aksiyada da şəhər İcra Hakimiyyəti başçısını, ailəsini şəhəri tərk eləməyə çağırmalı idilər. Məsələ burasındadır ki, bu toplantını da oğruncasını eləmişdilər. Hüquq mühafizə orqanlarını, konkret olaraq Gəncə şəhər polis əməkdaşlarını saat 8-ə hazırlamışdılar, təxribatçı qruplar. Ona görə də saat 8-ə qədər Gəncə polisi olduqca sayıq şəkildə bu ətrafda öz növbəsini aparırdı. Saat 8-ə heç nə baş vermədi. Saat 9-10 dəqiqə işləmiş də heç nə baş vermədi. Saat 9-20 dəqiqə işləmiş, bayaqları toxunduğumuz, adını çəkdiyimiz fəvvarələrin ətrafında oturub dincələn qadınlar qəflətən fəallaşdılar, ayağa durdular. Onlar özləri ilə gətirdikləri, hansı məqsədlə gətirdikləri bəlli olmayan qab-qaşıqları, şüşə qırıntılarını, stəkanı filanı artıq meydanda ora-bura atmağa başladılar. Bir növ elə bil ki, səs effekti yaradıb cəmaatın diqqətini yayındırmağa başlayırlar. Amma uşaqlar bu ərazidə ora-bura qaçmağa, polisin fəaliyyət göstərməsindən, rahat, normal fəaliyyət göstərməsinə mane olmağa başlayıblar. Birdən elə bil ki, fəallaşma müşahidə olundu. Meydanın məndən təxminən bir 100 metr kənarında və meydanın təxminən məndən bu tərəfdən də bir 100 metr kənarında qəflətən güruhun içində bir nəfər başının üstündə uzun xəncər yerləyirdi və sonradan vurulmuş yaraların yerinə müəyyənləşdirmək oldu ki, bu xəncər şiələrdə müqəddəs sayılan Həzrət Əliyə məxsus Zülfüqar qılıncının imitasiyası olub, yüngül maketi olub. Amma bu qılınc vasitəsilə vurulmuş yara ölümcül olub. Bəzən sual yaranır ki, niyə polis müqavimət göstərməyib, daha doğrusu niyə polis silahı əl atmayıb? Dəqiq verilən tapşırıq bundan ibarət idi ki, polis özünü son dərəcə dincə aparır və provokativ hərəkətə yol verməyə amadə olan adamları qıcıqlandırmır, mümkün qədər dinç üsullardan istifadə edir. Və elə buna görə də polis əməkdaşlarını, polkovnikləri İlqar Balakişiyevi və Səməd Abasovu məhz onların dinç üsullarının müqabilində qətli getirmək mümkün olur. Ən birinci zərbəni alıb Səməd müəllim. Səməd müəllimin qanını mən sizə göstərirəm. Bax, bu ərazidəki ləkələr həmin o qan ləkələridir ki, Səməd müəllimin vurulmasından sonra meydana dağılıb. Səməd müəllimi xilas eləmək mümkün olmayıb. İkinci xəsarət alaraq qətlə getirilən terror qurbanı isə İlqar müəllim Balakişiyev olub. Səməd müəllim Nizami rayon polis idarəsi rəisinin mavini idi. İlqar Balakişiyev isə Gəncə rayon polis idarəsi rəisinin mavini idi. İlqar müəllimin ağır yaralanaraq canını qurtarmağa çalışması və eyni zamanda həyat uğrunda mübarizə apardığını sübut eləməkdən ötürü mən sizə bu yolu göstərirəm. Qan damcıları, qan ləkələri ta mənim ardımca dayanacağa qədər gedib çatacaq. Bu qan ləkələri İlqar müəllimin son mənzilə aparır. Baxın, ona kömək eləməyə çalışan polis əməkdaşının bütün səyinə baxmayaraq İlqar müəllimi xilas eləmək mümkün olmur. Bütün gördüyünüz bu yolu, uzun yolu İlqar müəllim qan itkisinə məruz qalır. Onu xilas eləməyə çalışan polis əməkdaşının dediyinə görə İlqar müəllim hətta
adımlarını yeğillendirir. Yeri gelmişken bütün arazini İlqar müəllim özü geriyir. Təbii ki, müşahiyyətlə. Xidmət əməkdaşı deyəndə ki, darıxmayın İlqar müəllim, səbirli olun. İlqar müəllim hətta adımlarını yeğillendirir. Dayanacağı qədər gəlib çatırlar. Burada İlqar müəllimi gözləyən maşını onu köməkləşib mindirirlər və yola salırlar. Və çox təəssüf ki, İlqar müəllimi xilas eləmək mümkün olmur. İlqar müəllim onu müşahidə edən polis əməkdaşının qucağında gözlərinə bədi yumur. Üçüncü polis əməkdaşı isə Nizami rayonu polis idarəsinin post patrul taburunun qərargah rəisi olur. Samir Bayramov. Onu da ayağından yaralayırlar. Amma məqsəd onu ayağından yaralamaq olmur. Onu əl qaldıran terrorçular onu ayağından yaralayandan sonra başını kəsmək istəyirlər. Yalnız polisin arxadan müdaxiləsi və bu qara əməli həyata keçirmək istəyən terrorçunu müəyyən mənada hansısa bir fiziki hərəkətlə hədəfdən yayındırması Samir Bayramlının sağ qalmasına səbəb olur. O gün başının üstündə qılınç əriyənlərin kəsici alətlərinin ucu bəlkə də forma etibarilə Həzrət Əlinin zülfüqarına oxşuyurdu. Amma niyyət tamamilə fərqli idi. Bu adamların heç birinin nə İslam'a, nə Şiyəliyə, nə də Həzrət Əliyə dəxli var idi. O insanlar sadəcə terrorçuydular. Onlardan biri öz anasını qətlə yetirmiş adam idi. Onlardan ikincisi öz keçmiş həyat yoldaşını qətlə yetirmiş adam idi. Üçüncüsü isə sadəcə olaraq oğruydu. Adicə oğru. O adamların İslam adı ilə, Allah adı ilə maskalanması sadəcə olaraq dini, İslamı gözdən salmaq məqsədi güdürdü. Vəssalam. Məncə, Azərbaycan dövləti kifayət qədər güclüdür və Azərbaycan vətəndaşları da güclü bir dövlətin vətəndaşı olduğunun məsuliyyətini anlamalıdırlar. Qətl, qan, ölüm, qarışıqlıq və Azərbaycan qanunlarının kobud şəkildə ayaqlanması. Azərbaycan xalqına belə gələcək lazım deyil. Və Azərbaycan ikinci ən böyük şəhər olan Gəncənin sakinləri bunu bir saat ərzində çox gözəl başa düşdülər. Samir, mən istəyirəm həmin o dəhşətli terror aktının gedişini səninlə bir də keçək. Necə xatırlayırsan, nə baş verdi və sən necə oldu ki, birdən-birə gəldin, çıxdın bu xəstəxanaya? Hadisə günü 10 iyuldur, 20, hardasa 9-a 1, 10, 12 dəqiqə işləmişdi. Biz gəldik meydan mərkəzinə, biz dairə və hərəkətdə idik avtomobillə. İlqar müəllim efirlə çıxdı. Bizi çağırdı meydan mərkəzinə, yaxınlaşdı meydan mərkəzinə. Ardısı meydan mərkəzinə 12 dəqiqə, 13 dəqiqə işləmişdi. Biz maşından düşdük, yaxınlaşdıq meydana. Fontan tərəfdə də, fəvvarə tərəfdə icra hakimiyyətinin üzbəüz duranda sol cinahı tərəfində bir nəfər idi. O qılıncı çıxartdı, başladı qışqırmağa ki, Allahu Əkbər, böyük bir qılıncı idi. Ardısı da olardıdan bir 50-60 sant uzunluğunda bəlkə də indi. Mən, çünki o məsafə, haradasa mənlə onun arasındakı məsafə 70-80 metr olardı. Və cümdü Nizami rayon polis dairəsinin rəis mavinə tərəf, Səməd müəllimə tərəf. Onu vurduğunu gördük və bir növ pərakəndəlik yarandı. Çünki obisilər də başladılar hücuma keçməyə. Sonra onu vurandan sonra biz üçün müdaxilə eləmək istəyirdik, yaxınlaşmaq istəyirdik. Sonra İlqar müəllimə tərəf yönəldi. İlqar müəllimə tərəf yönələndə mən özümü qabağa verirdim ki, ona şey eləməyə. Gördüm ki, onu vurandan sonra üstümə tərəf gəlir. Amma o mənə çatana qədər mənlə onun arasında bir iki nəfər var idi ki, onlar mənlə yəni əlbəyaxa çıxırlar. Orada mənim əlimdə şey vardı. Biri qara koftadaydı, saqqallı. Buradan da belə bar setka var idi bölündə. Onunla mən süpürləşdim, onu mən zərbə vurdum. Bilirəm ki, onu mən vurdum. İkincisini də cümbüdə şey eləyəndə mənə kimsə təpik dəydi. Təpik dəyən mən elə bil gördüm ki, o birisi də yenə həmin o qılınç deyək də belə ondan üstümə gəlirdi. Mən söndüm ki, şey eləyəm, mənə təpik dəyəndə mən yıxıldım. Yıxıldım.
Yoxsa özümü itirmədim. Yıxılanda gördüm bunlar ucu bir tərəfdən, bu ucu məni vurmaq istəyəndə mən ayağımla ondan başladım belə deyək de, ayağımla ondan müdaxilə eləmək üçün onu özümü qoruyan fasıl kimi. Özüm şeylə. Ondan sonra bizim polis əməkdaşı, postpatrul xidmətində mənim tabiliyimdə olan polis serjantı yaxınlaşdı, onu vurdu bir növə. Onu elə bil məndən aralayan kim oldu. Adı familiyası necə idi o? Polis serjantı Əkbərov Tural. Bizdə postpatrul taborundadır. O onu vurandan sonra onu gördüm ki, mən ayağımda istilik hiss elədim, sağ ayağım bud nahiyəsində. İstilik hiss elədim, gördüm nəsə isti gəldi, amma isti isti elə təsir eləmirdi. Əlimi buradan tutdum, ağrı elə çox elə bildirmirdi ağrı. Məni çıxartdılar oradan. Mərkəzdən məni sürütlədilər, çıxartdılar. Çıxardan da bilirəm ki, 3 nəfər qucağına aldılar, bir ağ rəng. Xarici maşın idi, mindirdilər mənim maşına. Əlimdən də tutmuşdum, ayağımın üstündən, yaramın üstündən tutmuşdum. Mülkü paltardaydı, 2 nəfər idi. Sağ tərəfdə, sərnişin tərəfdə oturan adam. Yoldaş kəmər, şalvarın kəmərini çıxartdı, ayağımı bağladı ki, qan itirməyəm. Çünki mən əlimi səkəndə gördüm, bütün əlimin içi qan idi. Qan itirməyəm. Əlimi sıxdı, bəşədə verməli bu balinəsiyə. Balinəsiyə gətirəndən sonra özləri deyilə, öz qucaqlarında məni düşürdülər, xərəyə mindirdilər, təkələkli xərəyə. Birbaşa reanimasiya. Reanimasiya otağına girəndə məni uzatdılar kravata. Sağ cinahımda həkim briqadası İlqar müəllimi gətirmişdilər. Məndən 1-2 dəqiqə zad qabaq onu gətirmişdilər. İlqar müəllimin üzərində, yəni onun həyatda qalması üçün belə deyək də mücadilə aparırdılar. Ürəyini masaj ediblər ürəyini. Hə, sünin şeyinə bir də belə ağzına doğru keçirib balon kimi ona hava verirdilər. Mən qaldım burada, mənə həkim mehman doktor, Allah ondan razı olsun. O yaxınlaşdı, baxdı, mənim paltarımı mənim əynimdən çıxartdılar ki, yaranı şey eləmək üçün. Paltarlarımı və bədənimi baxış keçirdilər ki, ayağımdan başqa yerdə də yəni haradasa da bir yara yeri zadımı zərbədən aldım, yara yeri var mı? Bir qolumdaydı, dirsəklərimdə, barmağımdaydı və ayağımdaydı. Əlinizə deyəsən vurulmu zərbədən? Hə, onu mən zərbə ilə vuranda, çünki əlimdə həm də ratsa var idi deyən, ona görə vuranda elə bir səmtsiz onu vuranda bu hissədən almışdım. Sonra mən elə bir briqadada mənə tərəf şeyləyəndə dedilər bunun yarası bu digərlərinə baxanda yüngül olduğu üçün şey deyim, bu vaxtda gördük içəri Səməd müəllimi daxil elədilər, gətirdilər xərəkdə. Səməd müəllimi də mən o da ağır yaralı vəziyyətdə idi. Bəli, onun İlqar müəllim də burada bu hissədə sol nahiyədə qanın içində idi. Mən gördüm üzərindən şeydi, ürəyini masaj edirdilər. Səməd müəllim də görəndə, çünki mən sağ belə baxanda sağa İlqar müəllim idi, belə perpendikulyar baxanda Səməd müəllimi görürdüm. Ucu baxanda gördüm Səməd müəllimdə də bütün alqanın içindədir, ürək nahiyəsindən. Döyüşüsüz, buna qədər daxili qoşunlar məktəbi keçmişsiniz və belə bir terrorun hədəf olmuşsunuz. Qorxdunuz yoxsa daha qətiyyətli oldunuz bundan sonra? Yox, qorxu deməzdim. Yox, sadəcə olaraq belə bir söz vardı. Deyək ki, o affekt dərəcə bir şok bir dərəcə ya şok bir şey yaşadım ama qorxu yox idi mənim. Yəni terrorçulara demək nəyinsə var burada? Yəni onlar belə deyək də ayaq açacaqlar ama yer yeməyəcəklər. Bundan qısalarını qıracaq. Dibindən qıracaq. Allah şəfa versin qardaşım. Çox sağ ol.